Malariya dərmanı olan difosfatin COVID-19-un müalicəsində təsiri araşdırılan klinik təcrübədə 2 xəstə dərmanın yan təsirindən dünyasını dəyişib. ReportLive Sicilcya istinadından xəbər verir ki, hadisə Braziliyanın Amazon ştatının Manaus Tropik Tib institutunda baş verib. Məlumatlara görə, yüksək dozada verilən dərmanın nəticəsində təcrübə altında olan bəzi iştirakçıların ürək döyünməsində anormallıq müşahidə edildiyi halda, 2 xəstə sərt ürək döyünməsindən ölüb. Qeyd edilir ki, yan təsirlə əlaqədar sınaqların aparılması planlaşdırılan 440 xəstə üzərində daha aşağı dozada dərmandan istifadə ediləcək. Hatırladık ki koronavirüs infeksiyası öten ilin dekabrında Çin'in Wuhan şehrinde yayılmağa başlayıp, hazırda virüs 210 ölçe ve bölgelerde geyde alınıp, dünyada koronavirüs infeksiyasına indiyedeki yolxanların sayı 2 milyonu ötüp, bunların 4.741 neferi sağalıb. 126.776 neferi ise ölüp, Ümmüdüne sahaya teşkilatı fevralın 11'inden infeksiyonun adını COVID-19 koyup, Mart'ın 11'inde ise koronavirüsü pandemiye ilan edip,